Məni bir bəstəkar kimi Azərbaycan xalqına, Azərbaycan cəmaatına tanıtıran mənim mahnılarım olur. Mən doğrudan çox borcluyam mahnılarıma. Amma ki, mən deyərdim ki, mən mahnı janrına çox gec müraciət eləmişəm. Mən mahnını heç vaxt ciddi, yəni əsaslı bir musiqi janrı kimi görməmişəm və ona müraciət eləməmişəm heç vaxt. Simfonik əsərləri dəfələrlə dinləməyi xoşlayıram. Məsələn, mən bugün də ən çox sevdiyim janr simfonik musiqidir. Ən çox sevdiyim bəstəkar Beethoven'dir. Yəni, ən çox onun əsərlərini mən dinləyirəm. Mənim böyük arzum oydu ki, mən bir simfonist, bir bəstəkar kimi daha çox fəaliyyət göstərim. Və elə də oldu, yəni ki, bitirəndən sonra konservatoriyanın neçə illər, mən deyərim ki, əsasən ancaq yazırdım kamera və simfonik əsərlər. Amma belə bir məsələ var, sən dediyimi deyikindən fələy öz bildiyin eləyir. Mənim üçün də belə oldu ki, mənim özümdən asılı olmayaraq elə bil ki, başqa bir qapı açıldı mənim üçün, yəni bir bəstəkarlığıma, mahnı janrı. İfaçı deyərdim ki, bəstəkarın fikrini, bəstəkarın yazdığını dinləyiciyə, tamaşaçıya çatdırmalıdır. Saysız hesabsız tarixi abidələri və bənzərsiz görməli yerləri ilə tanınan İçəri şəhəri heç bir mübaliğəsiz, həm də nadir istedadlar məkanı adlandırmaq olar. Azərbaycan mədəniyyətinin bir çox görkəmli xadimləri məhz bu dar, dolambac küçələrdə, dalanlarda böyüyüb boya başa çatıb, sonralar öz parlaq yaradıcılıqları ilə təkcə doğma vətənlərinin deyil, həm də dünya mədəniyyəti xəzinəsinə töhfələr bəxş ediblər. Bugün öz musiqisi ilə mədəniyyətimizdə iz qoyan tanınmış bəstəkar Eldar Mansurov da 1952-ci ildə İçəri şəhərdə dünyaya göz açıb. Mansurovlar bütün Azərbaycanda məşhur musiqiçilər ailəsi kimi tanınıblar. Belə bir ailədə böyüyən Eldarın laylası da, eşitdiyi söhbətlər də musiqi, tar sədaları ilə yoğrulub. Anamın arzusu idi ki, biz üç qardaş üçümüz də atamın yoluna gedik. Atamın da yolu, deyərdik ki, neslimizin yoludur. Atam bizi bir növ istəmirdi biz vaxtı ki, musiqiçi olaq. Amma sonra oldu ki, atam fəxr edirdi ki, biz musiqiçiyik. Mənlə, deməli, ortancıl qardaşım Aydın fortepiano sinifinə getdik.
kiçik kardeşim Elxan tar kismet oldu. Ama ben indi böyle bakıram açığı, ben istedim Tarzan olayım. Bugünkü güne gelip çıkmışıq, yenə də deməli, deyərdim ki, Elxanla mən ikisimiz davam edirik musiqini. Aydın sənətin başqa növündədir, yəni ki, deyərdim ki, efir, televiziya ilə deməli, kino ilə bağlı bir adamdır, yəni əvvəl kino operator, indi teleoperatordur. Amma yenə də ürəyində musiqiçidir bu adam. Mənim demək olar ki, bütün həyatım bu küçədə keçib. Doğulanla İçəri şəhərdə yaşamışıq. Sonra isə 56-da bu evə köçmüşük. Mənim üçün doğmadır buralar. Nəyə görə? Çünki mənim 4 yaşından biz burada bu evdə yaşamışıq. 96-97-ci illərə qədər mənim həyatım burada keçib. Və burada demək olar ki, hər daşı mən tanıyıram, yolları, buradan keçən insanları tanıyırdım. Mənim üçün onu elə Bakının ən doğma yaxın olan yer məhz bu küçədir. Bu heyətdə dördən çox maraqlı sakinlər vardı. Bu heyətdə çox maraqlı qonşularımız vardı bizim. Bu heyətdə yaşayırdı Nəbi Xəzri, bu heyətdə yaşayıb Sərvər Qaniyev, bu heyətdə vaxtı ki yaşayıb Qulu Əsgərov və çox-çox başqa adamlar bu heyətdə yaşayıblar. Onlardan biri də bu günləri mən deyirəm ki, mən də bu heyətdə yaşamışam. Teatr və kino musiqisi deyərdim ki, hər bir bəstəkarın bir laboratoriyasıdır. Kino və teatr musiqisi də rejissordan asılsa. Rejissor sənə iş tapışırır ki, yəni ki, burada belə bir musiqi lazım, burada belə bir musiqi. Rejissorun dediyi öz yerində bir bəstəkar kimi istəyirsən ki, o deyəndən də daha çox əlavə öz istədiyini məsələn də, özün necə görsən, onu geri yazasan sən. Sənə deyiləməz, filmlərinə musiqi yazdığım rejissorların əksəriyyəti mənim dostlarım olub. Hər dəfə də mənə deyirdilər ki, gəl sən də çəkil ki, bu filmdə hər hansı bir epizodik bir rolda sən də çəkil. Kük filmində Rövşən Almuradov, o mənə məcbur elədi. O dedi ki, mən işlə bilmirəm, sən mütləq çəkəcəyəm sən. Rövşən qınatçı oldu bir balaca. Mən Kük filmində Şəmsə Əsədullayev rolunu oynamışam orada. Mən xasiyyətcə biraz çəkinən adamam. Mən gəlmişəm çəkilişə, deməli operada çəkilirdi o səhnə. Yuxarı pilikanlardan aşağı düşməliyəm. Təsəvvür götürün, bir 10 dəfə çəkdilər o momenti. Nə qədər oldu, deməli, axırda rejissör dostum, bir bağcı səs qaldırdı. Operat dedi ki, daha mənim daha plonkam yoxdur daha çəkməyə, deyir. Axırıncı dubl çəkməliyəm sənə, deyir. Yığışdır özvi, normal biz deyən kimi yuxarıdan aşağı düş. Aktör ki, məsələn, deyib, dostlar baxılır da əla çəkilmirsən, amma ki, mən bilirəm ki, mən aktör deyirəm. Ooo, ağamsa! Əki, valla, sənin kimi qohumu olan cənnətliydi, eh? Əlbəttə cənnətliydi. Hə, yenə deyəsən, işin düşünmən, ay Şəmsi. Hə, eyrola. Çəkinmədi. Hə. Əki, nə işim düşəcək? Mən səninlə fəxr eləyirəm, ey fəxr. Doğamızam məni. Eyibdir, bu nə söz? Mənim həyat tərzim musiqidir. Mən həmişə baxıram buna böyük bir sualla ki, məndən sonra nə olacaq? Mən bu günləri bu yazdığım musiqilər var. Bu
Bu günləri mən sağam, mənim yanımda ifa edirlər musiqiləri, mən istədiyim kimi, mən onları nəzarət edirəm. Görən sabaları bu musiqilərə necə münasibət olacaq? Görəsən bu musiqiləri kimlər ki götürəcək ifa eləməyə? Onlar bu musiqiləri nə edəcəklər? Eldar Mansurov, təbii ki, Azərbaycanın musiqi mədəniyyəti tarixində daha çox sevilən, ürəkləri ovunduran sevimli mahnılar müəllifi, bəstəkar kimi tanıyırlar. O, idmançılarımızı qələbələrə ruhlandıran himnlər bəstəliyib. Azərbaycan Olimpiya Komitəsinin yaranmasının 10 illiyi münasibəti ilə Olimpiya himnini yazmaq seçimi məhz Eldar Mansurova həvalı olundu. Bu sahədə onun qadın voleybolçularımıza həsr olunmuş Azərrel himni, judoçular himni, neftçi marşı da diqqətə layiqdir. Eldar Mansurovun bayatıları təkcə Azərbaycanda deyil, Avropa və Amerikanın bir çox ölkələrində də müxtəlif ifaçılar tərəfindən səsləndirilir. Bayatlar mənim mahnılarım içərisində ən çox bəxti götürmüş mahnı kimi sayılır. Zənnimcə, mənim bayatlardan da yaxşı mahnılarım var. Yəni ki, mənim özümün bəyəndiyim, daha çox sevdiyim mahnılarım. Amma xalqın, deyərim ki, bir çox dinləyicilərin xoşuna məhz bu mahnı gəldi. Bir çox dillərdə ifa olundu bu mahnı. Çox qitələrdə səsləndi. Çox ifaçılar tərəfindən və müxtəlif üslublarda oxundu. 88-in sonlarında yazdığım bayatlar mahnı bugünə qədər artıq 20 ildən çoxdur ki, yaşayır öz həyatı ilə. Тихо стан, речи да, конечно. И моля внимание. Через год от моих знакомых смотри так строго, да еще погулять немного. Mən belə baxanda dostlarım da, tanışlarım da, yaxın yoldaşlar da çoxdur. Maşallah deyərdim ki, mən çox adamları arzulayardım ki, mənim qədər dostları, mənim qədər tanışları olsun. Amma mən başqa bir şey demək istəyərdim ki, sənət adamı tək olur. Sənət adamının dostu onun sənəti olur. Mən musiqiçidən danışıram sən. Eləcə də rəssam, eləcə də yazıcı. Yəni ki, bu adamların ən yaxın dostu, onların sənətidir.
Yani o senetle bölüşebilirler. Fikirlerini mesela onlara diyebilirler. Ve hemen o senette, hemen megamda yazılan eser kefinin nece olmağını gösterir. Bakını çok sevirəm. Bakını sevdiğim kadar da Xəzəri sevirəm. Xəzəri sevdiğim kadar Xəzərin sakit sesini sevirəm. Orada bir mən olum, bir dəniz olsun, bir de ki dənizin sesi. Dənizin sesi məni her şeyden elə bir ki uzaqlaşdırır, elə bir ki sakitləşdirir. O zaman ki dəniz kənarında məndən başqa heç kim olmur. Bəstəkarın musiqisi o vaxtı gözəl səslənir ki, ifaçı onu gözəl ifa edir. Və yaxud ifaçı o zaman özünü göstərə bilir ki, məsələn, elə bir əsəri ifa edir ki, o əsər doğrudan da şahiyanı bir əsərdir, doğrudan klassik əsərdir. Yəni, hər ikisi böyük sənətkar olmalıdır. İfaçı da, bəstəkardır ki, ortaya, ərsiyə bir yeni əsər çıxsın. Qalx, qalx, unut orman. Qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərindən. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin
mehberinden. Ocak sönmüş gece yurtta, uca dağlar yanır otta. Arka bakını eller darda, yüreğimi göyner göyner. Dersin daha gözlük yeter. Yetmelik, gənclik çağları, unudulmaz, qayğısız illər. 70-ci illərdə gənclərin rock musiqisinə meyli Eldar Mansurovdan da yan keçmir. O, ilk instrumental piyeslərini həmin vaxtlar rock qruplarda piyanoçu kimi çalışarkən yazmışdı. Təsadüfi deyil ki, Eldarın Bəhrəmnamə Simforok muğam layihəsi və bir sıra mahnıları bu üslubda yarandı. Tanınmış bəstəkarın atasının, məşhur tarzən Bəhram Mansurovun xatirəsinə həsr etdiyi Bəhrəmnamə əsəri bütövlükdə musiqi tariximizdə diqqətə layiq hadisədir. Zamanımızın görkəmli ifaçılarından olan Bəhram Mansurov muğamlarımızı dünyaya tanıtdıran musiqiçilərdəndir. 1971 və 1975-ci illərdə UNESCO xətti ilə ilk dəfə məhz onun ifasında Azərbaycan muğamları vala köçürülüb. O vaxt bu fakt Azərbaycan mədəniyyətinin tarixində böyük və mühüm hadisə idi. Bəhrəmnamə layihəsi əvvəlcə albom şəklində musiqi sevərlərə təqdim olundu. Sonra bir il ərzində yerli radiostansiyalarda səsləndi. Nəhayət layihə nəhəng konsertlə tamamlandı. 2005-ci il dekabrın 1-də Heydər Əliyev adına sarayda Mehriban xanım Əliyevanın dəstəyi ilə Bəhrəmnamə layihəsinin təqdimatı keçirildi. Tamaşaçılara simforok adlı yeni musiqi janrı haqqında məlumat verildi. Bəstəkarın qardaşı Elxan Mansurov orkestra müşahidi ilə muğamlarımız əsasında yazılmış kompozisiyaları atasından yadigar qalmış tarda ifa etdi. Simforok və muğamın ahəngdar təranələri sanki insanı möcüzəli bir aləmə aparırdı. Bəhrəmnamədə şərqlə qərbin qovuşağında yerləşən Azərbaycanın bu iki qütbü necə birləşdirdiyi aydın görünür. Həqiqətən də Eldar Mansurov bu əsərlə simforok və muğamı vəhdət şəklinə gətirməyə nail oldu. Çox alətlərimiz var. Balaban var, kamança var, saz var, çox var. Amma deyərdim ki, mən Azərbaycan xalq musiqisinin, deyərdim, professional ənənəv musiqisinin alətləri içərisində ən şahı bunların tardı. Elə bir alətdir ki, bir orkestr səslənməsini verə bilər o. Uzun illər atamdan sonra çox fikirləşdim ki, məsələn, atama nəsə istərdim, bir həsr edin bir əsər. Mən elə bir şey eləmək istəyirəm ki, yəni ki, onu heç kim eləməyir. Fikrət Əmirov vaxtı ikən muğamlarımızı simfonik orkestrlə deməli, sintez eləmişdi. Və simfonik muğamlar yarandı həmin o janr. Vaqif Mustafazadə gözəl piyanoçu idi, deyərdik ki, caz bəstəkarı idi. Muğamlarımızı caz musiqisi ilə sintez eləmişdi. Mən də gənclik illərimdə müxtəlif o vaxtı rock qruplar vardı Bakıda və mən də həmin o rock qrupların bəzilərində çalışmışam. Və həmin o rock musiqisinə olan mənim münasibətim, yəni doğrudan sevirdim o janr musiqini və muğamı da istədim bunları
bir de sintez edir. Ve böyle bulan sintezinden benim bir Bəhramnamə adlı bir eserim meydana geldi. Ve mənə elə gəlir ki, mən bu Bəhramnamədə özümə məxsus öz atama münasibətimi göstərə bilmişəm. Onun Mansurovlar haqqında son kitabı da böyük maraq doğurur. Yəqin ona görə ki, illər keçdikcə hər kəs kimi öz valideynlərini həzinliklə, əsaslıqla yada salır. Demədiyi, ürəyinin dərinliyində gizlənən xatirələri qələmə alır. Bəstəkar Eldar Mansurovun həyatında atası, görkəmli Tarzan Bəhram Mansurov da, mehriban, ünsiyyətli qadın olan anası Münəvvər xanım da silinməz izlər qoyublar. Həm də təkcə Eldarın yox, qardaşları Aydının və İlxanın da. Yaş ududum, belə bir vaxta gəlib çatıb ki, artıq keçmişdən ölsən evlatlarla fəxr edirdimsə, bu günlərə fəxr edirəm artıq nəvəmlə. Mən böyük arzum odur ki, mən çoxlu nəvələrim olsun. Yəni, onların gəlişi, yəni bu uşaqların gəlişi, nəvələrin bir də daha da çox işıqlandırır bu həyatımızı. Bu ah, qara dünyada bu uşaqlar bizim bütün problemlərimizi hamısı unutdururlar. Və bu uşaqlara deyərdim ki, çox bağlanırıq biz get-gedə. Yaş artdıqca biz özümüz də bir növ gəlib oluruq uşaq kimi. Və mən istəyərdim ki, bu anlar və bu ömür daha çox uzansın. Gələcək həyata ümidlərim böyüdür. Yəni, mən açığı onu istəyərdim ki, daha da biraz çox yaşayayım. Bura qədər əgər özüm üçün yaşamışamsa, evlatlarım üçün yaşamışamsa, bundan sonra istəyərdim nəvələr üçün yaşayayım. Ona görə məli gərkəri yaşamağını deyər. Həyat hər kəsə layiqli qiymətini verir. Şöhrətli Mansurovlar ailəsinin yolunu öz əməksevərliyi, qətiyyətli və özünə məxsus istedadı ilə davam etdirən Eldar Mansurov bu gün də yaradır, öz təravətli melodiyaları ilə qəlbimizə sərinlik, əhvalımıza rahatlıq gətirir.